o cümlədən də Suriyada müsəlmanları haqsızcasına öldürürlərsə, müsəlmanların gücləri yetdiyi təqdirdə özlərini müdafiə etməsi onlar üçün vacibdir. Yəni, fardu ayn. Yer üzündə yaşayan digər müsəlmanların onlara kömək etməsi isə fardu kifayədir. Yəni, müstəhəbdir. Gücü yetənlər onlara ya canı ilə, ya malı ilə, ya da ən azı duaları ilə kömək etmədilər. Sən özün gedmirsən isə, hə, bu başqa məsələ, bunun səbəbi var. Səbəbin birincisi odur ki, orada gedən cihad oranın əhli üçün vacibdir, sənin üçün isə fardu kifayədir. Orada gedən cihad oranın əhli üçün vacibdir, sənin üçün isə fardu kifayədir. Ayıbdır. Qorxursansa deməyə ki, onlar Allah yolunda vuruşur, mücahiddir, inşallah şəhid olanlara şəhiddir, cənnətlidir. Qorxursan bunu deməyə? Əleyhinə də demədə, qardaş. Ayıb da axı sənin üçün. Qiyamət günü şəhidlərinə sənə xırt dəyindən yapışacaq ki, sən nəyə görə mənim haqqıma girirdin? Elə bilirdim ki, Türkiyə gedirik. Getdik, ondan sonra Türkiyə getdik İstanbula. Oradan da bir qrup adamdan keçdik Suriyaya. Oğlanlar götürürdülər, əskərliyə aparırdılar. Ya yəni, ən birinci türməyə qoyurdular, ya əskərliyi seçirdin, ya da ki, türmədə qalmağı. 2015-ci ildən Suriyaya gedən Osmanın acı taliyi idi bu. Ömrünün ən saf illərində müharibələr qoynuna atılıb. Valideyninin atasının səhv qərarı ona ağır travmalar yaşadıb. Vətəninə isə tək qayıdıb. Bütün ailə üzvləri Suriyadadır. Anası düşərgədə, atası isə əsirlikdə. Burada isə 7 ildir görmədiyi nənəsi ona qucaq açıb. İşiddən qurtularaq gələn tək Osman deyil. Aralarında 3 yaşından Suriyaya aparılan da var. Böyük faciənin balaca şahidi. Qorxuruq, öz bomba atırlar, biz bu tərəfə gedirik. Ancaq bombalayırdılar orayı. Maşına gətirdilər ki, kim müxəyyəmə gedir hola. Sonra da biz getdik hola. Holdan da istədiyim getmək Azərbaycana. Orada zülm eləyirdilər, qazına götürüb vuruldular belə. Leyla, Ayşə və Fatimə. Saf üzləri niqabın altında gizlənib, amma xəyalları sərhəd tanımır. Biri dizayner olmaq istəyir, digəri rəssam. Leyla isə heyvanlara sevgisindən baytar. Mərhəməti hələ ölməyib, 6 yaşından mərhəmətsizliklər içində böyüsə də. Tapqada olanda biz atam dünyasını dəyişdi. Əvvəl vaxtı biz dayımla qaldıq biraz, dayım baxırdı bizə. Ondan sonra bizə ayrıca ev verildi, biz də kənd tərəfdə ayrıca evdə qalırdıq. Ondan sonra oranda başladılar yaxınlaşmaya kafirlər, bizi oradan çıxartdılar, gətirdilər bir evə. Bütün bu faciələrdən soyuqqanlıqla bəhs etmələri yəqin sizi də dəhşətə gətirir. Sanki heç nə olmamış kimi. Geriyə qalan isə onların travmalarıdır. Atalığım dedi, gəlin Türkiyəyə, mən Türkiyədəyəm. Biz gedəndə avtobusdan düşəndə hər şey olmuşdu. Yəni, biz gözümüzü açdıq, baxdıq hər yerdə. Yəni, silahlı insanlar belə. Dedi, nə olur? O da deyir ki, siz Suriyadasınız. Biz neçə dəfə qayıtmaq istədik. Dedi, yox, qayıtmayacaqsınız, bizə izin verməli qayıtmaq, hətta xrəniklər də qoymaq istəyirdi ki, biz anam qaçmasın. Atalığım yanımızda deyildi, onu tutdular, sonra anam da qaçdı, yəni qaçmaq istədi. Son repatriasiya prosesində ölkəyə 16 nəfər gətirilib ki, onlardan 3-ü qadınlardır. Qorxulu yuxu kimi taliyyələri olan. 36 yaşında 6 uşaqla ölkəyə qayıdan qadını görürsünüz qarşınızda. 4 uşağı bir həyat yoldaşından, birini digər həyat yoldaşından dünyaya gətirib. Biri isə yoldaşının ərəb qadından olan uşağıdır. Tapqada olduğum zaman yoldaşım dünyasını dəyişdi o zaman. Artıq o zaman 4 uşağım var idi. Yoldaşım dünyasını dəyişəndən sonra da yəni, dul qadınları Makar deyilən yəni, bir yerdə yəni, orada yaşayırdıq. O zaman yəni, çətinliklər çox idi. Yəni, hər kəs yəni, bəzən işdi ki, gedənlər falan olubdur. Amma yəni, hər kəsə yəni, nəsib olmurdu yəni, çıxmaq orada. Bu 16 nəfər üçün də o qorxular geridə qaldı. Hazırda onların hamısı sosial reabilitasiya prosesinə cəlb olunub və ilkin qiymətləndirmə prosesləri aparılır.
Onlar için o fərdi inkişaf planı tutulduqdan sonra aileler müəyyən prosedurlara əməl etməklə əvvəldə yaşadıkları ailələrə geri qaytarılırlar, yəni təhvil verilirlər və bu sosial rehabilitasiya prosesi artıq ailə daxilində aparılır. Bu dövrdə onların təhsilinin bərpa olunması və təhsilə cəlb olunması məsələləri aktuallaşır. Onların təzədən psixoloji rehabilitasiya prosesi, çünki ağır travmalar almış uşaqlardılar, bəzilərin onların psixoloji rehabilitasiyası bir il, bir ildən artıq çəkir. Hazırda Sosial Xidmətlər Agentliyi bu prosesi 153 ailədə həyata keçirir. Ümumilikdə isə bugünə qədər ölkəyə bu kateqoriyadan olan 409 nəfər repatriasiya olunub ki, onlardan 380 nəfərini az yaşlılar təşkil edir. Elmira Seyfəddin qızı Rizvan Əkbərli, Anar Ağazadə, İTV Xəbər.